Özbekistan'ın incesanat xadimi, tanınmış opera ifaçısı Xursan Şerov 14 bin kilometr yolu qət edərək velosipedlə Azərbaycana gəlib. Azərbaycana xoş gəlmişsiniz. Mən istərdim ki, siz Azərbaycanın gəlişinizin məqsədini bizə deyəsiniz və nə vaxt gəlmişsiniz? İki ölkənin prezidentləri Azərbaycan-Özbekistan dostluğunu müstəhkəm əbədiyyət olmalı ilə qol çəkdilər. Onda mədəniyyət, idman, sonra xalqlar aralığındakı körpünü tuturlar. Orta Asiya, yəni Qazaxıstan, Qırğızistan, sonra Rusiya ölkələrini keçib Azərbaycan xalqının sənətkarı Müslim Maqamayev xatirəsinə, anın gününə Bakıya gəldik. Allah rahmet eləsin, Müslim Maqamayev xatirəsini biz qarşıladık. Xursan Şerov Müslim Maqamayevin xatirəsini hər zaman uca tutduğunu deyir. Dahi sənətkarımız Müslim Maqamayev, sizdə bu sevgi harcan yaranıb? Mən özü teatral institutunu qutarmışam, o muzikalli drama teatr aktörü. Bizim bilirsiniz, Özbekistan çox sevir Azərbaycan sənətini. Mən cavan olanında bir mahna öyrənmişdim. O kim oxuyan bilmirəm, amma xalq mahnası. Şirin dil, şirin dil, ana dili şirin dil, həm təbibdir, həm məlhəm, öz dilindir şirin dil. Onun mahnalarını oxudum. Sonra institutu qutaranda mən Müslim Maqamayev mahnalarını çox sevib oxurdum. Ozer Gəzirbekovun o dramaturgiyasında çox məlumatım var. Onun Avşumalalan spektaklində mən iştirak etmişəm. Bizim üçün Müslüm Maqamayevin repertuarından hansı mahnını ifa edə bilərsiniz? Ey əziz anam, Azərbaycan, seni bağlayam, Azərbaycan, ömrümün mənasısan, qardaşlıq dünyasısan, anamın anasısan, Azərbaycan. Özbekistan, Azərbaycan iki qardaş ölkədir. Bizim dostluğumuz mükəmməl olsun. Müsahibimiz ölkəmizdə zəfər günündə də iştirak etdiyini bildirib. Bakıda, Azərbaycanda bayram tədbiri, zəfər günü. Azərbaycanın, Qarabağın, Şuşanın bayramı. Mən idmançılarla tədbirdə iştirak etdim. Azərbaycan çox mənə hoşuma gəldi. Qonaqpərvər, qonaqsevər, çox məmnun oldum. Hər bir tədbirlərdə iştirak edəndə məni çox gözəl qarşıladılar. Zəfər gününüz mübarək olsun. Azərbaycan, Azərbaycan. Qarabağ Azərbaycanıdır. Özbekistanlı sənətçinin növbəti ən böyük istəyi velosipedlə Şuşaya getmək və orada Azərbaycan mahnısı oxumaqdır. Əli Noruzəliyev, Pərviz Əliyev, ATV Səhər.